Mayın 19-u günün ikinci yarısı şimal və qərb rayonlarından başlayaraq 21-i axşama dək hava şəraitinin ara bir yağıntılı olacağı gözlənilir. Bu barədə Milli Hidrometeorologiya Xidmətindən bildirilib. Ayrı-ayrı yerlərdə yağıntıların leysan xarakterli intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Çaylarda o cümlədən Kür, Araz, Qanıq və Qabırı çaylarında sulluğun artacağı, Böyük və Kiçik Qafqazın Lənkəran-Astara bölgəsinin ərazisindən axan bəzi çaylardan qısa müddətli daşqın və sel keçəcəyi gözlənilir.